Qərbi Azərbaycan İcmasının UNESCO-nun baş direktoru Audrey Azulay ünvanladığı məktub Birləşmiş Millətlər Təşkilatının rəsmi sənədi kimi yayılıb. Müraciət Birləşmiş Millətlər Təşkilatının bütün rəsmi dillərində silahlı münaqişələrin qarşısının alınması, irqi-ayrı seçkiliyin aradan qaldırılması, insan hüquqlarının təşviqi, soyqırımının, etnik təmizləmənin və insanlığa qarşı cinayətlərin qarşısının alınması və digər bəndlər altında yayılıb. Bu yolla Birləşmiş Millətlər Təşkilatına üzv dövlətlər indiki Ermənistan ərazisində məhv edilmiş və ya başqa ölkələrə məxsus imiş kimi təqdim olunan irsimiz barədə daha ətraflı məlumat alır. Müraciətdə Ermənistanda Azərbaycan mədəni irsinin dağıdılmasından dərin narahatlıqlar ifadə olunur. UNESCO-dan monitoring üçün faktlaşdırıcı missiya göndərməsi bir daha xahiş edilib. Bu, Qərbi Azərbaycan İcmasının Birləşmiş Millətlər Təşkilatında yayılan üçüncü rəsmi sənədidir.